Salam əziz fabrikçilər. Fabrik artıq yeni məhsullarının satışına start verir. 16 saylı kataloqun yenilikləri. Baxın, I love winter. Mən qışı çox sevirəm. Bu cür padarışının qabda əl kremi. 3 dənə əl kremidir. Həm hədiyə üçün qəşəngdir, həm də üzəri yeni il atributları ilə bəzərdir. Bu da gerdilə quşlar. Bədən üçün ger. Üç ətirdədir. Bir də apelsinlidir. Sladkaya çudu. Şirin iyili. Bir də zimli sum. Zimli noç. Qış gecəsi. Bu da verbenadan gecə, gündüz və göz ətrafı kremin dəstinə bor. Həm yaxınlarınızı, əzlərinizə hədiyə edə bilərsiniz, həm də özünüz üçün bayram hədiyəsi edə bilərsiniz.